Hər kəsə Allahın salamı olsun. 37.500 manata bir dənə evimiz var ki, hal-hazırda bu evimizin yenə dediyim kimi yerləşmə yeri Sabunçuda, yola yaxın, evə kimi asfalt, qazı, suyu, işığı, hamısı kommunalları var. Və buradan da demək istəyirəm sizlərə ki, həqiqətən bugünkü gündə iki otaqlı belə bir böyük ev yoxdur yəni o qiymətdə. 37.500 manat. Əşya istəsə qalsa qiymət biraz dəyişiləcək. İnşallah Allah niyyətinin arasında olmayanlar Allah ev qismət eləsin. Və buradan da Allahın salamı olsun sizlərə. Buyurun baxaq. Bu evimizin zalıdır. Zaldır bura. Pəncərəsi var, kombi var. Kimi evimizin koridorudur. Girişi var. Yataq otağıdır. Bir dənə sanitar qovşağıdır. Mətbəximiz də hal-hazırda, bax beləsinə. Qaranlıqda da olsa, bu da bizim həyətimiz. Deməli, hal-hazırda bax burada da bir dənə belə bir otaq var. Belə bir otaqdır. Burada da bir dənə sanitar qovşağımız var hal-hazırda. Belə çöldə bir dənə sanitar. Evimiz yenə dediyimiz kimi yerləşmə yeri super yerdədir, Sabunçudadır. Və onu da sizə bildirim ki, 37.500 manat kommunallara hamısı mövcuddur. Kombisinə kimi, radiator kimi hər şey var. Sənədimiz də bələdiyyədir. Sağ olun, var olun, Allaha əmanət olun.